Azərbaycanın ən gözəl bölgənin biri şimal bölgəsindən Qusadan gəlmişik. Təxminən bir 2000-ə yaxın azərbaycanlı gəlmişik. İnşallah futbolçularımız da bizi məhz söyməzlər. Şəfə komandamıza uğurlar hazırlayıram. İnşallah qələbə bizimdir, 3 xalını götürüb gedəcəyik. Lənkərandan gəlmişik Şahdağ Qusarı dəstəkləməyə. Çempion Şahdağ. Bugün Ask Arenada əsl futbol ava-havası yaşanır. İkinci liqada mövsümün ən həyəcanlı oyunlarından biri keçirilir. Şəfa çempionluq mübarizəsində 3 xal geri qaldığı lider Şahdağ Qusarla qarşılaşır. Stadiondakı mənzərə isə oyuna böyük marağın olduğunu bir daha göstərir. Məsafə baxımından uzaq olsa da yolumuz Şahdağa həmişə dəstək olmuşuq, 90 dəqiqədə dəstək duracağıq. Komandamızdan gözləntimiz odur ki, bizim bütün əksəriyyətimizin əhval-ruhiyyəmizdən də hiss olunur ki, biz burada qələbəyə gəlmişik. İnanıram komandamız bizi sevindirəcək. Şahdağa çempion. Şahdağa! Şahdağa! Komandamıza uğurlar arzulayıram, Şəfə komandasına. Təbrik edirəm onları, birinci liqaya çıxıblar. Qələbə bizimdir. İnşallah biz buradan qələbə ilə gedəcəyik. Şəfa azarkeşi kimi 90 dəqiqə buradayıq. Komandamızı dayanmadan dəstəkləyəcəyik.